Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə tamamilə yatırımsız bir şəkildə Dogecoin qazana biləcəyiniz, yəni kriptovalyuta üzərindən ödəniş ala biləcəyiniz mükəmməl proyekt göstərirəm. Hal-hazırda da balansımızda 97 Dogecoin var. Sizlərlə birlikdə bu saytdan çıxarış edəcəyik. Yatırımsız bir şəkildə hər saat ödəmə adı ala biləcəyiniz bir coindir dostlar. Yeni bir saytdır. Saytın linki də açılanlar qismində olacaq, oradan daxil ola bilərsiniz. Mən əvvəlcə saytdan çıxarış etdim. O müddət ərzində sizlərə belə desək, sayt barəsində məlumatı ətraflı bir şəkildə verim. Çıxarış etmək üçün gördüyünüz kimi Dogecoin şəbəkə zaten seçili vəziyyətdədir. Buradan da özünüz idarə edə bilirsiniz. Dogecoin ünvanını yazırsınız. Mən MEXC birjası üzərindən belə desək qəbul edəcəm. Siz daha rahat olması üçün hər hansısa bir belə desək cüzdandan, Trust Wallet-dən və yaxud da digər cüzdanlardan istifadə edə bilərsiniz. Mən MEXC birjası üzərindən qəbul edəcəm. Adresimizi kopyalayıb buraya yapışdırırıq. Məbləğ maksimum edirik. Burada 90 belə desək Dogecoin göndərəcəm. Mən robot deyiləm, klikləyərək çəkil bölməsinin üzərinə klikləyirik və gördüyünüz kimi e-postunuza link göndərildi. Geri çəkilməyə belə desək avtomatik olaraq qəbul edildi və gördüyünüz kimi balansımızdan da pul çıxdı. Kliklədik və gördüyünüz kimi geri çəkilmək bölməsinin üzərinə klikləyirik və gördüyünüz kimi balansımızdan da pul çıxmışdı. Ödəniş də aşağıda gördüyünüz kimi hal-hazırda qeyd edildiyi kimi hal-hazırda təsdiqlənməyib. 1-3 dəqiqə ərzində bizim balansımıza ödənişimiz gəlmiş olacaq. Buradan gəlib səhifəni yeniləyirik. Aşağı bölməyə düşürük və gördüyünüz kimi tamamlandı. Yəni çıxarış zamanı e-poçtanıza daxil olub linkə klikləyib geri çəkilmə bölməsinin üzərinə bir dəfə klikləməlisiniz ki, təsdiq edilsin. Sayt necə işləyir dostlar? Buradan kran bölməsinin üzərinə gəlsiniz, yəni ana səhifə bölməsinin üzərinə bir dəfə klikləyirsiniz. Aşağı bölməyə düşürük. Saatlıq kranlar var dostlar burada. Tam aşağı bölməyə gəlirsiniz. Hal-hazırda biz gördüyünüz kimi ikinci səviyyəyə yüksəldik. Buradakı səviyyələri tamamlamaq nə işimizə yarayacaq? Bütün bu məlumatları sizlərə göstərəcəm dostlar. Belə desək, mən robot deyiləm bölməsinin üzərinə bir dəfə klikləyirsiniz və avtomatik olaraq təsdiqlənir. İddia bölməsinin üzərinə aşağıdakı klikləyirik və hər saat gördüyünüz kimi bizim balansımıza Dogecoin əlavə edildi dostlar. Buradan da qeyd edildiyi kimi bizim balansımıza avtomatik olaraq Dogecoin əlavə edilir. Səhifəni də yeniləyirik. Gördüyünüz kimi balansımız artıq artırıldı. Yəni bu şəkildə gördüyünüz 59 belə desək dəqiqəlik geri sayım baş verdi. Hətta artıq bürünc belə desək bölməsini belə desək aktiv etdik. Artıq bürünc bölməsindəyik. Siz saytda nə qədər işləm görsəniz, yuxarıdakı səviyyə tamamlanır dostlar. Gördüyünüz kimi bu səviyyə artıq tamamlanır. Hal-hazırda mən hər saata bu miqdarda Dogecoin qazanacağam. Mükəmməl bir proyektdir. Daha belə desək uzun müddət bu prosesləri etdikdə ən aşağıdakı bölmə gündəlik dedim, üzrlü sayın. Burada hər saatda 10 Dogecoin verir. Yəni bu da o deməkdir ki, bir gün ərzində 24 saat ərzində 10 Dogecoin toplasanız 240 Dogecoin edir. 240 Dogecoinin də dəyəri 30 dollardır. Yəni gündəlik 51 manat biz bu saytdan ödəmə ala bilərik. Sayt həqiqətən də çox mükəmməl işləyir və birazdan da ödənişin gəldiyini sizlərə göstərəcəm. Bəs buradakı səviyyəni necə qaldırmaq olur? Eyni zamanda qeyd edim ki, bonus kran bölməsindən də hal-hazırda mən yatırım etdiyimə görə buradan bonus kran bölməsindən qazanc əldə edə bilərəm. Burada 24 saatlıq belə desək çevirmələr edirik. Aşağıdakı rəqəmlərdən hər hansısa birinə düşsə, yanlarında verilən belə desək miqdarlarda bizlərə coinlər veriləcək. Birincini fırladırıq və gördüyünüz kimi buradan birinci xanaya düşdü. Yenidən fırladırıq. Yəni 15 fırlatma şansı verilir bizlərə. Gördüyünüz kimi bizim balansımıza avtomatik olaraq ödənişlər gəlir. Yuxarıdan da siz baxa bilərsiniz. Artıq bizim ödənişlərimiz avtomatik olaraq gəlmiş olur. Hətta burada 375 Dogecoin qazana biləcəyiniz bir proyekt var. Eyni zamanda bəxtənsız olaraq 375 Dogecoin də qazana bilərsiniz. Yəni bu şəkildə fırladırsınız. Hal-hazırda da gördüyünüz kimi çarxı bu şəkildə 15 çarxı bu şəkildə fırladırsınız. Bütün kranlarımızı fırlatdıq. Aşağı bölmədə isə gördüyünüz kimi saatlıq dəqiqələr azalmağa davam edir. Mən nə üçün saxladım? Burada oyun oynayaraq siz belə desək aşağıdakı səviyyənizi artırırsınız. Oyunlar bölməsinin üzərinə gəlirsiniz və burada oyunlar var. Bu oyunları oynarsınız, məsələn, zərb bölməsinin üzərinə gəlirsiniz. Hal-hazırda məbləği də yuxarıdan özünüz qeyd edə bilərsiniz. Mən bunu qeyd edim. Və aşağıdan da beləcə yaşıl zonaya rol bölməsinin üzərinə kliklərsəniz avtomatik olaraq rəqəm beləcə yazılır. Həmin yaşıl zonaya düşsə sizin balansınıza yuxarıdakı məbləğ verilir avtomatik olaraq. Yəni bu şəkildə klikləyib beləcə qazana bilərsiniz. Hal-hazırda mən bu şəkildə edirəm və gördüyünüz kimi bu qırmızı yandıqda bizim balansımızdan pul çıxır, yəni ödəniş almırıq. Bu şəkildə edirik və gördüyünüz kimi yaşıl yan və bizim balansımıza avtomatik olaraq ödənişimizi etmiş oldu. Yəni bu şəkildə siz buradan qazanc əldə edə bilərsiniz. Buradan geri gəlirəm və digər oyunlarda oynayaraq siz buradan eyni zamanda qazanc əldə edə bilərsiniz. Məsələn, bet bölməsinin üzərinə klikləyirsiniz, almazları tapmağınız kifayətdir. Hal-hazırda bombaya düşdü və balansımızdan da pul çıxır. Geri gəlirik. Yəni oyunlar oynayaraq buradan pul qazana bilirsiniz. Özün mərclərinizi də buradan görə bilərsiniz. Gördüyünüz kimi bu şəkildə bütün mərcləri də buradan görə bilərsiniz dostlar. Yəni balansımızda 7.4 saxladım ki, oyunlar oynayıb buradan beləcə balansımı daha çox artıra bilim. Yəni saytda yatırımsız şəkildə bu şəkildə mükəmməl qazanc əldə edə bilərsiniz. Daha çox sadəcə beləcə yatırım edib çıxarış etsəniz də sizin balansınızda avtomatik olaraq ödənişlər gəlir. Dostlar, 5 dəqiqə ərzində bizim ödənişimiz hal-hazırda balansımıza gəlir gördüyünüz kimi. 90 Dogecoin çıxartmışdım. 0.5 Dogecoin komissiya olaraq tutulur və gördüyünüz kimi hal-hazırda da işlənir. 10-12 dəqiqə ərzində də bizim əsas balansımıza keçmiş olacaq. Hal-hazırda gördüyünüz kimi bizim balansımıza gəlir. Sayt həqiqətən də ödəmə edir. Yatırımsız bir şəkildə mükəmməl qazanc əldə edə bilərsiniz. Maksimum like və kanalımıza abunə olmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.